Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Bugün kanalımızda asan üsulla nişasta, soda və sudan Novruz atributlarının hazırlama qaydası olacaq. Bunun üçün eyni miqdarda soda, nişasta və su götürmüşük. Qabın içərisinə əvvəlcə nişasta ilə sodanı əlavə edib qarışdırıram. Üzərinə adi soyuq su əlavə edirəm. Suyu əlavə edib yaxşı qarışdırdıqdan sonra qazın aşağı temperaturunda mütləq dayanmadan qarışdıraraq bu qaydada bişirirəm. Get-gedə qatılaşır. Əldə götürüb yoxlamaq lazımdır. Xəmir əldə bir yerə yığılırsa artıq hazırdır. Ocaqdan götürdükdən sonra 2-3 dəqiqə gözləyib sonradan atributları hazırlaya bilərsiniz. Çox saxlasanız sonradan xəmir quruya bilər. İndi isə başlayaq atributları hazırlamağa. Bunun üçün mənə uşaqlar kömək edəcək. Qeyd edim ki, nişastalı xəmirdən fiqurlar hazırlayarkən xəmirin içərisinə hissə-hissə qida boyası da qata bilərsiniz. Fiqurların hamısı hazır olduqdan sonra 2-3 saat sonra üzərinə adi boya çəkirik.
Boya çəkdikdən sonra səhərsi gün atributların daha da gözəl görünməsi, parıltılı olması üçün üzərinə şəffaf lak çəkirəm. Lakı çəkdikdə həm də ki atributlar sonradan quruyarkən üzəri çatlamır. Gördüyünüz kimi evdə asan üsulla nişasta və sodadan çox gözəl görünüşlü atributlar hazırladıq. Hazır satılanlardan heç də seçilmir. Hər kəsə bu üsulu sınamağı tövsiyə edirəm. Novruz xonçalarını bu cür gözəl atributlarla bəzəyə bilərsiniz. Əgər sizin üçün faydalı video oldusa, videonu izləyərkən bəyənməyi, kanalımıza abunə deyilsinizsə, abunə olmağı unutmayın.